Salam, Kanal 13-ün efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri müavini Fuad Hüseynov yaxın zamanlarda mövcud qanunvericiliyə məcburi köçkünlərlə bağlı dəyişkənliyin ediləcəyini deyib. O bildirib ki, buna artıq zərurət yaranıb. Sədri müavini bildirib ki, ola bilsin ki, hansısa məcburi köçkün işğaldan azad edilən yerə qayıtmasın və bu da onun şəxsi seçimidir. Mövcud qanunvericiliyə uyğun olaraq təbii ki, onun məcburi köçkün statusu ləğv ediləcək. Bunun da nəticəsində məcburi köçkün və onlara bərabər tutulanlara şamil edilən imtiyazlar da öz qüvvəsini itirmiş olacaq. Azad edilən ərazilərə qayıdacaq məcburi köçkünlər üçün isə əlavə imtiyazlar və güzəştlər nəzərdə tutulub. Həmin ərazilərə ilkin mərhələdə məcburi köçkün və qaçqın statusuna malik olan vətəndaşlar qayıdacaq. Gələcəkdə daimi məskunlaşma yekunlaşdıqdan sonra hər bir vətəndaşın həmin ərazilərdə mülkiyyət əldə etmək hüququ olacaq. Ermənistan Ədliyyə Nazirliyinin qarşısında etiraz aksiyası keçirilib. Etiraz aksiyasını təşkil edən hüquq müdafiəçisi Ruben Melikyan olub. Ruben Melikyan iddia edir ki, 11 yanvar tarixində Moskvada Rusiya-Azərbaycan prezidentlərinin və Ermənistan baş nazirinin iştirakı ilə yeni müqavilə imzalanacaq. Hüquq müdafiəçisi bildirir ki, baş nazir Nikol Paşinyan müqavilənin mətnini qanunvericiliyə uyğunlaşdırmaq üçün Ədliyyə Nazirliyinə göndərib. Etiraz aksiyasının iştirakçıları Ədliyyə Nazirliyinin qarşısına toplaşaraq həmin mətnin açıqlanmasını tələb ediblər. Məlumat üçün bildirək ki, Ermənistan Ədliyyə Nazirliyi onlarda belə bir mətnin olduğunu təksib edib. Ermənistan Xarici İşlər Nazirliyinin rəsmi saytında edilmiş dəyişiklik geniş müzakirələrə səbəb olub. Belə ki, Xarici İşlər Nazirliyinin rəsmi saytında vətəndaşlarının Ermənistana vizasız səyahətinə icazə verilən ölkələr arasında Azərbaycanda yer alıb. Saytda Azərbaycan vətəndaşları üçün viza müraciəti etmək istədikdə Ermənistan Respublikasına səfər zamanı seçilən ölkənin vətəndaşlarına bütün pasport növləri üzrə vizasız rejim fəaliyyət göstərir, qeyd ortaya çıxır. Ermənistan Xarici İşlər Nazirliyinin saytında həmçinin qeyd olunub ki, seçilmiş ölkənin vətəndaşları 1 il ərzində 180 gündən çox olmayaraq Ermənistan Respublikası ərazisində qala bilərlər. Vətəndaşın pasportu Ermənistan Respublikasında olduğu müddət ərzində etibarlı olmalıdır. Yanvarın 8-də Baş Prokurorluqda 2020-ci ildə prokurorluq orqanları tərəfindən görülmüş işlərin və qarşıda duran vəzifələrin müzakirəsinə həsr olunmuş əməliyyat müşavirəsi keçirilib. Müşavirədə Baş Prokuror Kəmran Əliyev çıxış edib, o bildirib ki, hesabat dövründə korrupsiyaya qarşı mübarizə diqqət mərkəzində saxlanılmaqla korrupsiya hüquq pozmasına yol vermiş 281 şəxs barəsində 180 cinayət işinin istintaqı tamamlanaraq baxılması üçün məhkəməyə göndərilib. Prezident İlham Əliyev Həsən Həsənovun Azərbaycan Respublikasının Polşa Respublikasında fövqəladə və səlahiyyətli səfiri vəzifəsinə geri çağırılması haqqında sərəncam imzalayıb. Sərəncamda qeyd edilir ki, Həsən Əzizoğlu Həsənov Azərbaycan Respublikasının Polşa Respublikasında fövqəladə və səlahiyyətli səfiri vəzifəsindən geri çağırılsın. Prezidentin bir digər sərəncamı ilə isə Nərgiz Qurbanov Azərbaycanın Polşada səfiri vəzifəsinə təyin edilib. Eyni zamanda o, Bulqaristandakı səfir vəzifəsindən geri çağırılıb. Artıq bir ilə yaxındır ki, koronavirusla bağlı ölkədə toyların keçirilməsinə qadağa qoyulub. Vətəndaşlar toy şənliyi etmədən nigahlı həyatlarını birləşdirirlər. Ancaq vətəndaşların böyük əksəriyyəti bu qadağanın tezliklə aradan qaldırılmasını arzu edirlər. Həkim Qabil Əsədov ölkədə toyların keçirilməsinə tez bir zamanda icazə verilməli olduğunu, karantin davranış qaydaları gözlənilməklə toyların keçirilməsinin virusa yoluxma sayına heç bir təsiri olmayacağını deyib. O bildirib ki, ölkədə toy və el şənliklərinin qadağan edilməsi insanların psixoloji travma almasına səbəb ola bilər. Stat, toy etmək
bütün gənclərin və valideynlərin arzusudur. Bu, həm də xalqımızın mental dəyərlərindəndir. Karantin tədbirlərinin yumşaldılması çərçivəsində kafe restoranların fəaliyyətinə icazə veriləndə toy keçirilməsinə də icazə verilməlidir. Kafe restoranlarda 50 nəfərdən çox insan öz ailə və yaxın dostları ilə birlikdə olur. Bu səbəbdən mən toyların qadağan edilməsini düzgün qərar kimi qəbul etmirəm. Hesab edirəm ki, toyların keçirilməsinə 50-100 nəfər olmaq şərti ilə böyük restoranlarda sosial məsafə saxlamaqla icazə verilməlidir. Bunun virusun yayılmasına heç bir təsir olmayacaq. Onsuz da toylarda insanların gündəlik ünsiyyətdə olduğu qohum qardaşlar olacaq. Statın sonu. Həkim qeyd edib ki, pozitiv emosiya olmayanda insanların beynində negativ hisslər artır. Bu isə aqressiyaya, cinayətkarlığın artmasına və insanlar arasında münasibətlərin körlanmasına gətirib çıxarır. Hətta sosial şəbəkələrdə də insanların necə aqressiyalı olduğu görünür. Bunların hamısının səbəbi bir ilə yaxındır ki, ölkədə toyların, ad günlərinin, milli bayramların təntənə ilə keçirilməsinin qadağan edilməsidir. Bunu qadağan etmək insanlara psixoloji travma verir, eyni zamanda genofonda da ciddi ziyan vurur, deyə həkim bildirib. Böyük Britaniya və ABŞ vaksinlərinin ölkəyə idxalı qadağandır. Amerikalılar vaksin hazırlaya bilsəydi, koronavirusla bağlı vəziyyət belə biabırçı olmazdı. Bu sözləri İranın ali rəhbəri Ali Xamneyni dövlət televiziyasında çıxış edərkən bildirib. Onun sözlərinə görə nə Fransanın, nə Böyük Britaniyanın vaksinləri güvənilirdir. Onlara inam yoxdur. Bəzi hallarda onlar öz vaksinlərini başqaları üzərində sınamaq istəyirlər, deyə Ali Xamneyni bildirib. O həmçinin əlavə edib ki, İran Rusiya istehsalı olan Sputnik V vaksinini əldə etmək üçün qarşı tərəflə danışıqlar aparır. Qeyd edək ki, hazırda İran COVID-19-a qarşı öz vaksinini istehsal edir. Vaksinin cari ilin yaz aylarında hazır olacağı gözlənilir. Kova İran preparatının artıq könüllər üzərində sınaqdan keçirildiyi də bildirilib. Bu arada ABŞ-da Pfizer və Biotech şirkətlərinin hazırladığı koronavirus vaksini üçün könüllü olan Georgi Mişel adlı həkim peyvənd olunduqdan 16 gün sonra dünyasını dəyişib. Dünyasını dəyişən həkimin həyat yoldaşı peyvənddən sonra onun əlində və ayaqlarında nöqtəyə bənzər səpkilərin yarandığını deyib. Dövlət Səhiyyə Nazirliyi ilə ABŞ Xəstəliklərə Nəzarət və Profilaktika Mərkəzindən bildirilib ki, həkimin ölümünə birbaşa peyvəndin səbəb olması mümkün deyil, ancaq bununla bağlı araşdırma aparılır. Qeyd edək ki, Türk professorlar Uğur Şahin və Özlən Türeci Pfizer Biotech-in COVID-19 peyvəndinin şərikləridir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.